Bu il salyanlı fermerlər taxıl sahələrindən bol məhsul gözləyirlər. Ötən ilin payızında bu ilki məhsul üçün 22.578 hektarda taxıl əkilib ki, bunun da 9.743 hektarını buğda, 12.835 hektarını isə arpa bitkisi təşkil edir. Təsərrüfatçılar əkin zamanı yüksək reproduksiyalı toxumlardan istifadə ediblər. Torpaq sahibi Seymur Bağrov uzun illərdir ki, taxılçılıqla məşğul olduğunu və bu il sahələrdə bol məhsul yetişdirdiyini bildirir. Neçə ildir bu taxılçılıqla məşğuluq. Keçən ilə baxanda bu il məhsulumuz yaxşıdır. Gübrəsini yadın vaxtında vermişik. Ziyan vericilərə qarşı bütün tədbirləri görmüşük. Təsərrüfatçı Oqtay Səmədov da 20 ildən çoxdur ki, pambıqla yanaşı, həm də taxıl əkib becərir. Taxıla agrotexniki qaydada qulluq etdiyindən bu il sahələrdən bol məhsul gözləyir. İnşallah taxılımız boldur, məhsulumuz boldur. Keçən ilə 35 sentinərə qədər məhsul gözləmişim. Bu il fikrimiz var ki, 40-45 sentinər məhsul gözləyir. Hazırda taxıl biçininə bir aydan çox vaxt qalıb. Mütəxəssislərin fikrincə, bu il hər hektardan 32-34 sentinər məhsul toplanacağı gözlənilir. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.